İşsizler üçün nəzərdə tutulan bir dəfəlik ödəmə üçün elektron qaydada e-sosial.az portalına müraciət edib, hələ də cavab ala bilməyən vətəndaşlar var. Hətta eyni gündə qeydiyyatdan keçən şəxslərdən birinə 190 manat bir dəfəlik ödəmə ilə bağlı SMS gəlsə də, digərinə ümumiyyətlə inkar mesajı da gəlməyib. Həmçinin bir dəfəlik ödəmə almaq hüququ yaranan vətəndaşlar may ayı üçün qeydiyyatdan keçib keçməyəcəklərini bilmirlər. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyət Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talbov bildirib ki, daxil olan bütün müraciətlər emal olunur. Vətəndaşın məlumatına vaxt emal olunacaqsa, həmin vaxt ona cavab gələcək. Proses ardıcıl növbəlilik qaydasında olaraq həyata keçirilir. Sizlərə onu da bildirim ki, gələn ay bir dəfəlik ödənişlərin post vasitəsilə ödənilməsinə son qoyulacaq. Ödənişlər banka hesabına köçürmə yolu ilə olacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Mavini Anar Kərimov İctimai TV-yə açıqlamasında belə deyib. Vətəndaşlarımızın diqqətinə çatdırıram ki, onların əlavə müraciət etməyə ehtiyacı olmayacaq. Sistem avtomatlaşdırılıb. Onların elə birinci müraciətə əsasında heç bir xərc tələb olunmadan rüsumsuz bank hesabları açılacaq. Sifarişlər gedəcək və onların may ayı üçün müavinətləri birbaşa həmin bank hesabına ödəniləcək. Yəni aprel ayında müavinətləri almış şəxslərin 190 manatı 30 gün aralıqla heç bir əlavə müraciət etmədən bank hesablarına ödəniləcək. Yəni sizə SMS göndəriləcək və hansı saat aralığında hansı banka yaxınlaşdığınız barədə məlumat veriləcək. Yəni yeni məlumatlardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Hələlik.